Arzu Qarabağlıdan bir də anons getdi. İndi bir kəlmə ilə həyat yoldaşınız hər zaman sizinlə bərabər olur yanınızda. Bu çox gözəl bir şeydir. Həm dostunuzdur, həm də işçi götürməmişsiniz yanınıza. Bu bir sənətçinin yanına işçi götürmək bu böyük bir şansdır. Yəni bütün gün yanındadır. Bu o qədər gərəksiz maddiyat bir kənara maddi baxımdan siz bir çox sevən bir insan olmalıdır hər sənətçinin yanında. Təbii. Yəni sadəcə onu fikirləşməsin ki, mən bu insandan pul qazanıram, yəni yanında gəzim, əşşidə, heyr, belə. Amma bir də onu çox istəməlidir. Var bizim səhnədə, sənətimizdə, sənətdə çox sevilən xalq artistləri, əməkdar artistlər hansı ki, onların yanında uzun illərdir ki, eyni insanlar çalışırlar. Hə. Biz onları salamlayırıq. Neçə ildir ki, zəng vuranda da onlarla ünsiyyət qururuq. Bu sadiqlikdir, bu vəfadır, bu etibardır, bu elə bir duyğulardır ki, bu böyük bir sənətçi üçün böyük bir tapıntıdır. Amma hər kəsə də nəsib olan bir şey deyil. İllərlə gəl onu axtarasın. Məsəl üçün Zemfiran yanında Aynurən görürəm hər zaman. Aynurən salamlayırıq buradan. Çox gözəl bir xanım. Həqiqətən də belə özə yaxşı gücə sahibdir xanımdır. Yəni lazım gələndə can güdən deyəsiz, can güdəndir. Zəfər hoca çox şanslısınız. Və gələk sualımıza. Həyat yoldaşınızla necə tanış oldunuz? Aha. Düz 17 il öncə. 17 il öncə? 17 il öncə. Məclisdə, gözəl bir toyda. Aha. Şənliyində tanış olduq biz Vüsalla. Çünki o da musiqiçidir, o da müğənnidir. Müğənnidir? Müğənnidir, bəli. Müşavirdir. Çox da gözəl səsi var, sənəti var. Mən, yəni, üzr istəyirəm, həyat yoldaşım kimi demirəm, amma yəni, bir tamaşaçı kimi onun böyük bir ürəyi var. Yəni, musiqi ilə döyünən ürəyi var. İnanın ki, mənim oxuduğum mahnılarda da onun mənə dəstəyi çox böyükdür. Yəni, səs yazmaya girəndə belə, deyirəm ki, Vüsal, mən oxumadım, bunu sən oxudun. Yəni, o qədər orada ürək qoyur, o ürək partlayır da yerindən, ürək yerindən çıxır ki, bu nəfəsi delə, bu boğaz delə. Yəni, o, deyirəm, axırda sonra deyirəm ki, mən oxumadım, sən ifa elədin mahnını. Allahın bir qisməti, Allahın bir yazısı. Təbii ki, sizin həyat hekayənizi danışmışıq efirdə. Çox... Yəni, biz dəfələrlə biz keçən mövsümdə ümumiyyətlə Qarabağda müharibə zamanı öz valideynlərini itirən, elini, obasını itirən bütün sənətkarlarımıza aid sujetlər eləmişik. Demək olar ki, əksəriyyətinə, keçən mövsümdə biz bunu Arzu Qarabağlı da məsələ müharibə zamanı gözünü açıb, görüb ki, bir qısaca bunu söyləyəcəm. Minalanıb və evləri və üzərində anasını və nənəsini görüb və təbii ki, bu ailə qurmağa da qərar vermək, bu böyük bir travmadan sonra belə bir qərar vermək, yəni bu insan mənim yaralarıma, təbii ki, o yaralar sağalan deyil, amma sağalda bilər kimi. İnanın ki, mən deyirdim ki, mən heç vaxt yox, çünki məndən sonra bir bacım, bir qardaşım vardı. Mən deyirdim ki, yox, mən onları, bacımı köçürtməliyəm, qardaşımı evləndirməliyəm, amma Allahın bir qisməti ki, yəni mənə də qismət imiş ki, yox, əslində sən birinci ailə qurmalısan ki, məhz sənin yanında bir köməyin, bir arxan olsun, hər bir qadının yanında mütləq yanında bir onun həyat yoldaşı, onun, necə deyim, ona yol göstərən, ona dəstək olan mütləq bir, yəni, həyat yoldaşı lazımdır ki, yəni inanın ki, mənim bacımın da ailə qurmağında, qardaşıma da, bugün mənə qohuma da, əqrabaya da, hamısında mənə kömək olan Vüsaldır. Mən Allahımdan çox razıyam, çox xoşbəxtəm, çox xoşbəxt xanımlardanam ki, bəli, bugün mənim yanımda Vüsal var. Çünki hər evdə də, çöldə də, toyda da, çəkilişdə də, yəni deyirəm Vüsal, bax bu sənətdə bugün mənim, bura qədər gəlib az da olsa tanınmağımda, az da olsa xalq tərəfindən sevilməyimdə Vüsalın böyük əməyi var. Deyirəm, həmişə deyirəm, Vüsal, haqqını halal ilə mənə. Buradadır, eşitdi. Mən ona həmişə etiraf edirəm, yəni etiraf gözəl bir şeydir. Həyat dostu, həyat dostu, bəli. Mən həmişə deyirəm bunu, Arzu xanım, sizi dəvət edirəm, oxuyacaqsınız. Sizin tələfüzünüzü, ümumiyyətlə sənətçilərin tələfüzü gözəl olanda, mən dəfələrlə hiss eləmişəm ki, sən demə dostlarımız da bilir ki, mən mahnıda tələfüzdə qüsur eşidirəmsə, özümdən asıl deyiləmiş məlim, mən demə belə dayanıram. Efirdə keçən və biri çəkib məni. Deyir ki, mən bilirəm, sən burada ürəyindən nə keçirdirsən. Çünki sənətçinin tələfüzü düzgün olanda bu gözəldir. Və sizin o gözəl düzgün tələfüzünüzlə, gözəl səsinizlə səhnəyə dəvət edirəm.